Ağcabədidə Aran kəndində dəhşətli qətl törədilib. 26 yaşlı Bayram Xudaverdiyev 30 yaşlı bacısı Lamiyə Abdullayevanın həyatına son qoyub. Qadın ailəli olub, 2 az yaşlı övladı var. Faktla bağlı Ağcabədi rayon prokurorluğunda cinayət məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Bayram Xudaverdiyev könüllü olaraq polisə təslim olub, şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib.